Salam hörmətli izləyicilər, Səda televiziyası nöfrində xoş gördük hamımızı. Bildiyimiz kimi ölkəmiz böyük bir sınaq qarşısındadır. Karantin rejimi artıq ölkənin əsas prioritetlərindən biri hesab olunur. Biz bu məsələ ilə bağlı bir sıra məqamlara toxunacağıq. İnanıram ki, yaranmış vəziyyət həm də qarşıda duran əsas məsələlərin həllində bir dinamika rolunu oynayacaq. Ekranımızın aşağı hissəsində bizim WhatsApp nömrəmiz əks olunub. Sizi maraqlandıran, sizi düşündürən vacib məsələlərlə bağlı bizimlə əlaqə saxlaya bilərsiniz. Studiyamızın qonağı 68 sayılı Cəlilabad kənd seçki dairəsindən deputatlığa keçmiş namizəd və eyni zamanda həmkarımız Elnur Zakiroğlu Şükürovla biz bütün bu məsələlər barədə ətraflı müzakirələr aparacağıq. Elnur bəyim, xoş gəlmişsiniz. Bilirsiniz ki, ölkəmizdə artıq karantin rejimidir. Sosial izolyasiya tədbirləri güclü şəkil alıb. Vətəndaşlarımız narahatdır. Çox istərdik ki, karantinin bir prioritet məsələ kimi bugün gündəmdə olması barədə siz də fikirlərinizi ifadə edəsiniz. Çox sağ olun, Hikmət müəllim. Bəli, bugünləri Azərbaycanda və eyni zamanda dünyanın əsas gündəminə çevrilmiş bu koronavirus xəstəliyi artıq bütün inkişaf etmiş ölkələri də öz çəngini almışdır. Bütün bunlara baxmayaraq, Azərbaycanda bu günləri hər tərəfli görülən tədbirlər onu deməyə əsas verir ki, bu virusun geniş yayılmasının hal-hazırda qarşısının alınması ilə bağlı mübarizə aparılır. Hesab edirəm ki, dövlət tərəfindən, şəxsən dövlət başçısı tərəfindən atılan addımlar, qəbul olunan qərarlar onu göstərir ki, Azərbaycanda da bu günləri bu koronavirus məsələsi çox ciddi bir məsələdir. Hesab edirəm ki, qəbul olunan qərarlara riayət eləmək lazımdır. Şəxsən vətəndaşlar bu günləri bu koronavirusla bağlı məsələləri ciddiyyətə almalıdırlar. Bununla bağlı tapşırıqlara əməl olunmalıdır. Hər kəs özünü, ətrafını, yaxınlarını qorumalıdır. Elm müəllim, tez-tez redaksiyamıza zənglər gəlir. Vətəndaşlar həqiqi mənada narahat olduqlarını ifadə edirlər. Məsələn, onlar evdə qal prinsipinə əməl etməklə həm də öz narahatlıqlarını ifadə edirlər ki, əksəri günahmust iş fəaliyyəti ilə məşğul olan insanlardır. Hikmət müəllim, bu təbii ki, bu günləri Azərbaycanda biz baxırıq bütün mətbuat nümayəndələrinin keçirdikləri sorğu zamanı vətəndaşların bir mənə olaraq verdikləri cavab budur ki, evdə qal kampaniyasına əməl edirik. Bəs bizim dolanışıq yollarımız. Təbii ki, bu günləri Azərbaycanda demək olar ki, vətəndaşların əksəriyyəti günəmuz işləyən vətəndaşlardır. Amma bu vətəndaşların bu günləri təbii ki, dövlət tərəfindən, şəxsən hörmətli cənab prezident tərəfindən bu barədə artıq sərəncamlar verilmişdir. Tapşırıqlar çox ciddi şəkildə verilib. İqtisadiyyat Naziri hörmətli Mikayıl müəllimi cənab prezident bu yaxınlarda qəbul etdi və bildirdi ki, çox tez bir zamanda məsələlər araşdırılsın, maliyyə yardımları ayrılsın və vətəndaşlara verilsin. Amma hesab edirəm ki, bu günləri, bəli, sizi də, bizi də çoxsaylı zənglər narahat edir və vətəndaşlar haqlı olaraq bəzi suallar verirlər ki, mətbuatdan alınan informasiya əsasən ki, güya ki, bu yardımlar yalnız əmək müqaviləsi olunan vətəndaşlara veriləcək. Biz bununla bağlı həmən bizi narahat edən vətəndaşlara biz təbii ki, konkret bir söz deməmişik. Amma biz onlara bildiririk ki, səbirli olun, yaxın vaxtlarda qərar qüvvəyə minəcək. Bütün rayonlar haqqında biz bu günləri burada konkret danışa bilmərik. Mənim Cəlilabad rayonu haqqında informasiyalarım var. Rayondan mənə çoxsaylı zənglər gəlir, xüsusən rayonun kəndlərindən. Bu günləri Azərbaycanda karantin rejimi çox ciddi şəkildə tətbiq olunub. Karantin rejiminin əsas prinsiplərindən biri də şəhərlər arası yolların bağlanması, rayonlar arası yolların bağlanması və s. kimi qaydalar bu günləri öz ciddi şəkilini almışdır.
Amma əsas narahat edən məsələlərdən biri də odur ki, bu günləri kəndlərdən çox zəylə gəlir ki, bu günləri kəndlərlə, kəndlə kəndin arasında olan yollar bağlanmışdır. İndi bu hansı dərəcədə doğrudur? Belə mən buradan adətli qurumlara və buradan müraciət edirəm ki, bu gün Cəlilabad rayonunun kəndlərindən gələn zəylər və vətəndaşların bizə narazı müraciətləri var. Onlar bildirirlər ki, bizim əsas ərzaq məhsullarımız, gündəlik tələbatımız rayon mərkəzindən asılıdır. Biz rayona gedə bilmirik, müxtəlif kəndlərin çıxışlarında postlar qurulub, çətinlik çəkirik rayona gəlməyə. Bu kəndlər arası mən hesab edirəm ki, bu postların qurulmasına bir dövlət tərəfindən nəzarət olunmalıdır. Vətəndaşlar rayon mərkəzi ilə bağlı problemləri həll olsa daha yaxşı olar. Bəlli ki, ölkəmizdə sosial izolyasiya tədbirləri güclü şəkil aldığı gündən polislər də gücləndirilmiş iş rejimində çalışırlar. Biz bayaq yol boyu bütün bunların canlı şahidi olduq. Ancaq bir məsələ var ki, Nur müəllim, vətəndaşlarımız mənə elə gəlir ki, bu koronavirus məsələsini o qədər də ciddiyə almırlar. Çünki əvvəlki günlərdən heç də fərqli bir gün müşahidə eləmədik. İnsanlar məcburiyyət olduğu olmadığı küçələrdə gəzirlər. Bax, bu barədə nə deyərdiniz? Biz ümumiyyətlə bu barədə artıq bizi də məlumatlar alırıq. Ondan vətəndaşları biz marifləndiririk. Baxmayaraq ki, bir yaxın vaxtlar biz kütləvi informasiya vasitələrində çıxa bilmirik. Şəxsən, sədə internet televiziyasında bu barədə biz danışmamışıq. Bu başqa bir məsələlər var idi, üzrlü səbəbdən. Amma biz cəmiyyət arasında gəzirik, insanları marifləndiririk. Bunu biz də buradan yaxşı qarşılamırıq. Vətəndaşların bəzi təbəqəsi bu koronaviruslə bağlı atılan addımları heç də ciddiyyətə almırlar. Bu koronaviruslə bağlı qarantin rejimi təbii ki, biz bilirik, Daxili İşlər Nazirliyinə həvalə olunmuşdur. Bununla da Daxili İşlər Nazirliyinin əməkdaşları məşğuldur. Biz küçələrdə, prospektlərdə görürük ki, Daxili İşlər Nazirliyinin əməkdaşları vətəndaşlara yaxınlaşırlar, onları marifləndirirlər, maskalardan istifadə etmək lazımdır, əlcəklərdən istifadə etmək lazımdır. Onların da maraqlı cavablarıdır ki, bu günləri hansı aptekə gedirsən ki, maska yox, ispirt yox və s. Bu məsələlərə bu yaxınlarda təbibin direktor Mavini öz fikrini bildirdi. Yaxın vaxtda da bu məsələlərin bəziləri həll olacaqdır. Hesab eləyirəm ki, vətəndaşlar bunu ciddiyyətə almalıdırlar. Bu, böyük bir, ümumi bəşər bir bəladır. Və təbibin direktor Mavini şəxsən konkret olaraq bildirdi ki, siz bu məsələni ciddiyyətə alın. Əgər yoluxmanın sayı daha da çoxalsa, xəstəxanlanacaq, yer olmayacaq, düzdür. Bir məsələni də mən vurğulamaq istəyirəm ki, bu elə bir bəladır ki, buna heç bir dövlət, heç bir ölkə qabaqcadan tədbir görməyib. Çünki bu gözlənilmədən gələn bir virusdur, gələn bir xəstəlikdir. Heç bir dövlət qabaqcadan nə geniş şəkildə virusla bağlı tədbir görüb, nə ehtiyat tədbirləri görüb, nə geniş xəstəxanalar tikib. Təbii ki, bunu biz bilirik. Amma buna baxmayaraq dövlətimiz ciddi tədbirlər görür. Vətəndaşlara hər gün müraciətlər olunur ki, çalışın, evdə qalın, maksimum zəruriyyət yaranmadığı hallarda evi tərk etməyin, maskalardan istifadə edin. Biz də buradan bir mətbuat nümayəndəsi olaraq xalqa səslənirik ki, sizdən xahiş eləyirik, maksimum dərəcədə özünüzü gözləyin, ətrafınızı gözləyin. Bu koronavirus infeksiyasını ciddiyyətə alın. Bəlli ki, koronavirus pandemiyası bütün bəşəriyyəti vaxtsız və qəfil bürümüş bir bəladır. Ancaq digər bir məsələ var. Cəmiyyətdə bu çaşqınlıq həm də, bayaq siz vurguladınız, apteklərdə tibbi maskaların və spirtlərin çatışmaması məsələsi ilə özünü ehtiva edir. Doğrudan da biz şəxsən özümüz bir neçə dəfə reydlər aparmışıq. 8-10 aptekdən heç birində nə tibbi maskaya, nə də spirtə rast gəlməmişik. Əgər pandemiya varsa, virus bəlası bütün bəşəriyyəti öz əhatəsində sıxırsa, apteklərdə tibbi maskalar və spirtlər nə üçün çatışmamalıdır? Şirimi, mən də bir aydınlığa gətirmək istəyirəm ki, bu günləri təkcə koronavirus Azərbaycanda deyil. Təbii ki. Bütün dünyada bu koronavirus baş qaldırıb, yoluxma halları çoxalır.
bu tibbi ləvazımatlar da bütün ölkənin əsas tələbatına çevrilmişdir. Ona görə də ölkə idxal olunmur. Ölkəyə bu ləvazımatların gətirilməsi çətinliklə başa gəlir. Çünki yaxın qonşu ölkələrin hər birində bu günləri koronavirusla əlaqədar tələbat var. İstər spirtə, istər qoruyucu maskalara və s. avadanlıqlara tələbat çoxalıb. Təbii ki, buna baxmayaraq, Cənab Prezidentin sərəncamına əsasən, tapşırığı ilə təxminən 2 gün bundan qabaq tibbi maskaların xam malı Azərbaycana gətirildi. Yaxın vaxtlarda 3 qatlı, 2 qatlı maskalar Azərbaycanda istehsal olunacaq. Öyrəndiyimiz məlumata görə gündə təxminən 70 min, 80 min civarında maskalar istehsal olunacaq. Spirtin də artıq ölkəmizdə kifayət qədər xam malı var və Qusarda bilirsiniz ki, bu yaxınlarda spirt zavodu istifadə verilib, gücləndirilmiş iş rejimində işləyir. Hesab edirəm ki, yaxın bir vaxtda bu məsələ də öz həllini tapacaq. Bütün bunlara baxmayaraq, mən vətəndaşları şəxsən bizi narahat edən əsas məsələ vətəndaşların bu günləri koronavirus xəstəliyini ciddiyyətə almamalarıdır. Bu məsələyə çox ciddi yanaşmaq lazımdır. Elm müəllim, koronavirus qədər qorxulu olan bir məsələyə də toxunmaq istəyirəm. Siz də bilirsiniz ki, bu virus, bu pandemiya bütün dünyada baş qaldıran günlər insanlar həmin belə deyə də xəstəliyin sosial ehtiyaclarını ödəyən ərzaqları qaldırıb. Məsələn, tibbi maskalar 5 qəpiyə satıldığı halda indi 55-60 bəzində daha baha qiymətə satılır. Spirtlər həmçinin, soğanın, sarımsağın, hətta belə deyə də həmin ehtiyacları ödülən digər ərzaqlar da artıq ceyran belinə çıxıb. Bu, həm vətəndaşların saygısızlığından, bir-birinə olan qeyri münasibətindən, qeyri səmiyyətindən rəl gəlir, həm də ki, dövlətə kömək etməmək prinsipindən. Dövlətimiz bu qədər, belə deyə də tədbirlər görüb adımlar atır, ancaq vətəndaşlarımız da bu işdə xüsusi bir pay sahibi olmalıdırlar. Siz nə düşünürsünüz? Mən hesab edirəm ki, bu günləri bir nəfər işləməməlidir. Cənab Prezident bu məsələdə və hörmətli vitsə prezident çox ciddi və gərgin əmək sərf edirlər. Amma yerli məmurlar, yerli rayon icra hakimiyyəti başçıları, şəhər icra hakimiyyəti başçıları bu günləri nədənsə çox passivli eləyirlər. Mən belə düşünürəm ki, bu günləri bazarlar nəzarətsiz qalıbdır. Dövlət məmurları, İqtisadiyyat Nazirliyinin əməkdaşları bu günləri bazarlara gəzməlidir. İri marketlərdə reydlər aparılmalıdır. Bu ölkədə yaranan bu vəziyyətdən istifadə hallarına yol verilməməlidir. Onlar arxayın olublar ki, heç bir qurumdan nəzarət yoxdur. Özləri bildikləri kimi qiyməti özləri tənzimləyirlər. Bəli, bununla bağlı biz çox narahat edirlər. Ərzağın qiymətinin bu günləri elə bəzilərinin qiymətinin kəskin qalxması, bəzilərinin qıtlaşması və s. kimi problemlər ortaya çıxırlar. Ona görə də mən hesab edirəm ki, bununla bağlı Qida Təhlükəsizlik Nazirliyinin əməkdaşları aktiv olmalıdırlar, İqtisadiyyat Nazirliyinin əməkdaşları aktiv olmalıdırlar və hesab edirəm ki, vaxt-vaxtında reydlə keçirilməlidir, qiymətlər sabit qalmalıdır, ölkənin bu ağır durumundan heç bir sahibkar, heç bir müəssisə rəhbəri sui-istifadə hallarına yol verməməlidirlər. Bir də, Hikmət müəllim, bu günləri koronavirusla bağlı demək olar ki, Nazirlər Kabineti, Daxili İşlər Nazirinin əməkdaşları və s. qurumlar aktiv fəaliyyət göstərirlər, insanlar arasında olurlar, cəmiyyətdə vətəndaşların problemlərini dinləyirlər, onlara öz tövsiyələrini verirlər, amma nədənsə millət vəkilləri bu günləri demək olar ki, səssiz və sükut halındadırlar. Mən şəxsən buradan özlərinin xalq tərəfindən seçilmələrini qururla deyən millət vəkillərinə üzümü tuturam. Siz vətəndaşların arasında olmalısınız. Seçicilərinizlə təbii ki, kütləvi şəkildə görüşmək olmaz. Onların hər birini onlayn-la da olsa əlaqə saxlamalısınız. Onlara mobil telefonlarınızı verməlisiniz. Onların problemləri ilə məşğul olmalısınız. Bu günləri bəzi millət vəkilləri
Heç seçicilərindən demiyorlar ki, xəbər sırcılar. Xüsusən, mən bu günləri Cəlilabad rayonundan gələn çox zəhli zəhlilərə görə bir iki məsələ də aydınlığa gətirmək istəyirəm. Cəlilabad agrar rayonudur. Bizim rayonun da əsas məşğuliyyət əkinçilik, maldarlıqdır. Təbii ki, Cəlilabad sənaye şəhəri deyil. Bizdə əsas gənclərin məşğuliyyəti daş kərxanalardır. Kəndlərdə yaşayan vətəndaşlar, gənclər ən çox Bakı şəhərində yerləşən daş kərxanalarında işləyirlər. Təbii ki, bilirsiniz, şəhərlə rayonun əlaqəsi artıq kəsilib və bəziləri də Bakı şəhərində gündəlik işləyən insanlardır. Bu günləri onlar çox saylı zənglər edirlər bizə, müraciətlər edirlər. Bizim aqibətimiz necə olacaq, bizim dolanışığımız necə olacaq? Cəlilabad rayonundan seçilmiş millət vəkillərinə mən buradan üzümü tuturam. Hörmətli Fəzail İbrahimliyə, hörmətli Malik müəllimə və eyni zamanda Elman Nəsirova. Sizin hər birinizdən xahiş edirəm, Cəlilabadın problemləri ilə ciddi məşğul olmaq lazımdır. Cəlilabadın kəndlərində insanların ehtiyacları ilə maraqlanmaq lazımdır. Onların bu günləri sosial problemləri, maddi sıxıntıları var. Çünki qeyd etdiyim kimi onların əksəriyyəti Bakı şəhərində işləyən insanlar idi, günəmuz işləyən insanlardılar. Kəndlərdə bu günləri gənclər bekar oturublar. Heç bir yerdən demək olar ki, gəlirləri yoxdur. Mən hesab eləyirəm ki, təkcə dövlət büdcəsindən və qeyri özəl müəssisələrdən əmək müqaviləsi əsasında əmək haqqı alan vətəndaşlar deyil, heç bir yerdən əmək haqqı almayan, günəmuz işləyən vətəndaşların problemləri ciddi şəkildə araşdırılmalıdır və onlara yardım olunmalıdır. Ona görə də təkcə Cəlilabad yox, bütün rayonlardan təmsil olunan millət vəkilləri seçiciləri ilə sıx əlaqədə olsunlar. Hesab eləyirəm ki, onların seçiciləri ilə sıx əlaqədə olması seçicilərin əhval-ruhiyyəsi yaxşı olar və o vətəndaşların da problemləri öz həllini tapar. Elm müəllim, bir məsələyə də toxunaq. Virus bu pandemiya bir əjiyataj da yaradıb. Yəni, əhali özünü sosial panikaların əhatəsində təcrid edib. Sizcə bu nə dərəcədə doğrudur? Ümumiyyətlə, siz gözəl bir mövzu toxundunuz. Bu günləri hər yayılan informasiyada inanmaq lazım deyil. Düzgün vurğuladınız. Bu günləri ilə fürsətdən istifadə edin. Mən də bildirmək istəyirəm ki, vətəndaşlara ki, hər yayılan informasiyaya inanmaq lazım deyil. Lazım olduqca gündəlik rəsmi dövlət səviyyəli məlumatlar verilir. Hesab eləyirəm ki, heç bir panikiyə düşmək lazım deyil. Hər sosial şəbəkədə yayılan məlumatlara inanmaq olmaz. Dövlətin özünün vaxtı-vaxtında rəsmi məlumatlar verilir. Təbibin və eyni zamanda Səhiyyə Nazirliyinin əməkdaşları vaxtı-vaxtında məlumatlar verilir. Operativ qərargahlardan informasiyalar gəlir. Hər birimiz bu günləri ölkəmizin naminə, vətəndaşlarımızın yaxşı yaşaması naminə, onların bu koronavirusundan uzaq qalması naminə, qəbul olunan qərarlara riayət eləməliyik. Bəli, bilirəm, çətin olacaq bir müddət. Amma yaxın bir vaxtda Cənab Prezident və hörmətli Mehriban xanım tərəfindən atılan addımlar əhalinin maddi rifahını yaxşılaşdıracaq. Bir daha vətəndaşları buradan səsləyirəm ki, sosial şəbəkələrdə bəzi məlumatlar yayılır, yalan məlumatlar yayılır. Buna bu məlumatları oxuyub panikə düşmək lazımdır. Bütün dünya bu günləri koronavirusla bağlı əziyyət çəkir. Təbii ki, bizdə də o problemlər var. Bizim də ölkənin rəhbəri, cənab prezident bu məsələni şəxsin nəzarətinə götürmüşdür və ölkədə karantin rejimi ciddiləşir. Lazım olsa əgər cənab prezident özü dediyi kimi ölkədə fövqəlada vəziyyətdə elan olunacaq, təbii ki, insanların problemləri həll olması nəzərə alınaraq bu fövqəlada vəziyyətin olması da gözlənilir. Ona görə də hər bir vətəndaşa yüksək əhval ruhiyyə arzulayıram və yenə də bir daha vurğulayıram ki, bu məsələni gəlin ciddiyyətə alaqın. Hörmətli izləyicilər, bəlli ki, koronavirus o qədər də ciddi təhlükə deyil, lakin
aramızda yaratdığımız şayələr, özümüzü təcrid məsələləri bu xəstəliyin çox ciddi olması anlamına gətirib çıxardır. Məsələn, biz bir sıra ölkələrlə, o cümlədən də Almanya dövləti ilə əlaqə saxlamışıq. Həmin dövlətdə insanlar, düzdür, koronavirusu ciddi təhlükə sayırlar, lakin ev şəraitində özlərini evə təcrid etməklə bu xəstəliyə qalib gəlməyin yollarını bizə ifadə ediblər. Virustan azad olmaq üçün ev şəraitində izolyasiya məsələlərinə ciddi əməl eləməklə həmin xəstəlikdən yaxa qurtarmaq mümkündür. İnsan evdə qal prinsipinə əməl eləməklə həm həmin virusun belə deyək yayılmasının qarşısını almış olur, həm də o şayələrdən, o panikalardan yaxasını qurtarmış olur. Beləliklə koronavirus ölkəmizi də öz cənginə alıb, bütün dünya bu virusuna mübarizə aparır. Biz də həmin mübarizənin bir vasitəsi olaq, həmin mübarizə ilə dövlətimizə kömək olaq ki, virustan bir dəfəlik yaxa qurtaraq. Sağ olun, sağlıqla qalın.